Çin təqviminə görə 2023-cü il su dovşanı və ya pişik ilidir deyirlər. Yəni belə çıxır ki, ikili təqvimdir. Amma biz onlardan biri dovşandan danışacaq. Əgər dovşançılıqla məşğul olan Elnurun fikirlərinə inansaq, 2023 seçim ili ola bilər. Dovşan seçim etməyi xoşlayır. Hətta ən çox sevdiyi balalar arasında zəif hansıdırsa onu çıxdaş edir. Deməli, bu, gələn il üçün yaxşıların önə çıxması və zəiflərin kölgədə qalmasına işarə ola bilər. Dovşançılıqla məşğul olan Elnur Əliyev belə halların dəfələrlə şahid olub. 10 bala vermiş dovşanı, görmüşəm ki, hansısa balası baxmışam, yoxlamışam ki, zəifdir. Səhər gəlib görmüşəm ki, həmin balanı götürüb özü atıb yerə. Daş gəlib görmüşəm ki, hələ təzə atıb yerə, yerdə diridir, ölməyib. Götürüb qoymuşam yanına, üstündən 2 saat, 3 saatda keçib, gəl də görmüşəm həmin balanı götürüb, gəl də yerə atıb. Yəqin ki, ona görə ki, mən belə başa düşürəm ki, o bala, o bilir ki, hiss edir ki, o bala tələf olacaq, onu qabağcadan özü, obrusu balaların üstünə, yeminə, şey eləmək üçün onu tələf edir, özü tələf edir. Elnur Əliyev deyir ki, dovşan əti şəkərli xəstələrə, qan təzyiqi olan insanlara xeyirlidir, müalicəvi təsir var. Buradan da ehtimal etmək olar ki, gələn il xəstəliklər azalacaq. Dovşan ətinin o üçün faydası var ki, dieti çıxırır, şəkər xəstəliklərinə xeyri var, ağ ət sinifinə aiddir, qan damar xəstəliklərinə xeyri var, uşaqlarda allergik olan uşaqlarda ətin xeyri var. İstənilən adam da yiyə bilər, çox yüngül ətdir. Təsərrüfat sahibi gələn ilin saxladığı heyvanların ili olduğu üçün onlara daha yaxşı qulluq edəcəyini də deyir. İnanır ki, daha çox bala götürəcək və bunun xeyrini görəcək. Yaqub Mehdioğlu, Vüqar Qalibov, Pərviz İsmailova, Space, Salyan.